Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Mən Həsənova Aytac, Bəs Akademiyanın təlimçisi. Bugün sizinlə birlikdə mərtəbə sinif mövzusuna aid olan 10 suallıq sınağımızın izahına baxacaq. Gəlin izahımızdan başlayaq. Birinci sualda bizə nə deyir? 956 milyon 789 min 246 ədədində təkliklər sinifinin rəqəmləri cəmi ilə onluq mərtəbəsindəki rəqəmin qismətinin 3 mislini tapın. Əvvəlcə biz burada təkliklər sinifinin rəqəmləri cəmini tapmalıyıq və demişik ki, siniflər neçə-neçə ayrılır? Əlbəttə ki, 3-3. Bəs biz hardan ayırmalıyıq? Təbii ki, sondan başlayaraq 3-3 ayıracaq və təkliklər sinifimiz neçə olacaq? 246. Bunun rəqəmləri cəmini tapmaq üçün nə etməliyik? 246-da 2, üstə gəl 4, üstə gəl 6. Bərabər olmalı neçəyə? 12. Deməli, təkliklər sinifimizin rəqəmləri cəmi olacaq 12. Daha sonra onluq mərtəbəsindəki rəqəmi, təklik, onluq, mərtəbələr tək-tək gedər və onluq mərtəbəsindəki rəqəm neçə olacaq? 4 olacaq. Bunun qisməti, qismət nədir? Bölmə deməkdir. Yəni, 12-nin 4 ilə qismətindən neçə alınar? 3 alınar. Bunun da nəyini istəyir? 3 mislini. 3-ün də 3 misli olacaq 9, misil vurma deməkdir. Deməli, neçə tapdıq? 9 tapdıq. Cavabımız E variantı. İkinci sualımız. Verilən ədəddə minliklər mərtəbəsinin vahidlərinin sayı. Demişik ki, hansısa mərtəbənin adını çəkib vahid sayı soruşursa, həmin mərtəbədə duran elə bizim vahidlərimizin sayıdır. Gəlin görək, təklik, onluq, yüzlük, minlik. Minlikdə neçə durdu? 2 durdu. Deməli, bizim minliklər mərtəbəmizin vahidinin sayı neçədir? 2. Daha sonra 8 rəqəminin mərtəbə vahidinin cəmini tapın. Əvvəlcə biz 8 rəqəminin mərtəbə vahidini tapmalıyıq. 8 mərtəbə vahid söhbəti varsa, mərtəbə vahidi sözü varsa, o zaman vahidi yazırıq. Vahid nədir? 1. Deməli, demişik ki, vahid 1-dirsə, 8-in yerinə 1 yazıb özündən sonra gəlin 0-a çeviririk. Bizim 8 rəqəmimizin mərtəbə vahidi neçə oldu? 10 oldu. Nə istəyir? Bunun cəmi, yəni 2 ilə 10-un cəmi olmalıdır neçə? Cəm toplama deməkdir. 2 ilə 10-un cəmi olacaq 12. Rəqəmləri hasilinin, 12-nin rəqəmləri hasili, hasil vurmadı. 1 ilə 2-ni vursaq 2. 4 mislini tapın. 2-nin də 4 mislini tapmaq misil vurma deməkdir. 2-nin də 4 misli 8 olacaq. Cavabımız D variantı. Üçüncü sualımıza baxaq. Ədədin yüzlük mərtəbə vahidini 5 vahid artırıb, onluq və təklik mərtəbə vahidini 3 vahid azaltdılar. 3 belə ədəd necə dəyişdi? Əvvəlcə biz hər hansısa istənilən bir ədəd yazacaq özümüzdə. Məsələn, yazaq 187. 3 rəqəmli olsun ki, onun təkliyi, onluq və yüzlüyü olsun. Bizə deyir ki, yüzlük mərtəbə vahidini 5 vahid artırdılar. Baxaq, təklik, onluq və yüzlük. Yüzlük mərtəbə vahidimiz neçə olur? Olacaq 1. 1-i 5 vahid artırsaq neçəyə çevrilməlidir? 6-ya çevrilməlidir. 5 vahid artırmaq üzərinə 5 gəlməkdir. Onluğunu və təkliyini isə 3 vahid azaltdılar. 3 vahid azaltmaq 3 çıxmaq deməkdir. Onluğumuz 8-dir. 3 vahid azaltsaq, yəni 3 çıxsaq 5 qalacaq. Təkliyimiz 7-dir. Bunu da 3 vahid azaltsaq qalacaq neçə? 4. Deməli, bizim ədədimiz 187 idi, 654-ə çevrildi. Ədədimiz nəyindədir? Artdı. Neçə vahid artdığında necə taparıq? Böyükdən kiçiyə çıxarıq. Yəni, 654-dən 187-ni çıxsaq tapacaq ki, bizim ədədimiz 467 vahid artıb. Amma cavabı 467 vahid artdı götürməyəcəyik. Çünki bizdə şərtdə 3 belə ədəd istəyir. Əgər 3 belə ədədin dəyişimini istəyirsə, deyəcəyik ki, bu bir ədəd üçündür. Bir ədədimiz 467 vahid artacaq. Bəs 3 ədədimiz necə olacaq? 467-ni orada verilən 3-ə vuracaq. Bu da olacaq 1401 vahid artar. Deməli, bizim ədədimiz hansı variantda? C variantında 1401 vahid artdı olacaq. Dördüncü suala baxaq. Onluq rəqəmi 2 olan və rəqəmləri cəmi 8 olan bütün 3 rəqəmli ədədlərin cəminin, rəqəmləri cəminin 2 mislini tapın. Əvvəlcə biz 3 rəqəmli ədədlər yazacaq. Təklik, onluq və yüzlük. Və bunların onluq mərtəbəsi həmişə neçə olacaq?
2 olacaq. Bu dəyişməyəcək. Onluğunu dəyişə bilmərik. Sadəcə biz yüzlüyə və təkliyə ədədlər yazacağıq, rəqəmlər yazacağıq. Daha doğrusu, ədədlər düzəldəcəyik ki, bunun da rəqəmləri cəmi 8 olmalıdır. Rəqəmlər cəmi nədir? Yəni onluğunu, yüzlüyünü və təkliyini toplayanda 8 verəcək bizə. Verməlidir daha doğrusu. Gəlin görək. Əgər biz yüzlüyə 1 yazsaq, 1 ilə 2-ni toplasaq 3 eləyir. Təkliyə neçə yazmalıyıq ki, cəm 8 olsun? Təbii ki, 5. Sonra özümüzdən rəqəmlər qoyaq. Yüzlüyə 2 yazsaq, onluğumuz dəyişməməlidir. Əgər yüzlüyə də 2 yazsaq, 2 ilə 2-ni toplasaq, 4 eləyəcək. Təkliyə neçə yazaq ki, 8 olsun? 4. Deməli, 224 olacaq ədədimizin biri. Onluğumuz dəyişə bilməz. Şərt bizə verir ki, onluğu 2 olmalıdır. Yüzlüyünə 3 yazsaq, 3-ün üstündə 2 gəlsək, 5. 5-in üstündə neçə gələk ki, 8 olsun? Deməli, təkliyimizdə 3 olmalıdır ki, cəmi 8 olsun. Daha sonra onluğumuz yenə 2-dir. Yüzlüyümüzə bu dəfə 4 yazaq. 4 ilə 2-ni toplasaq 6. Təkliyimizə neçə yazaq ki, 6-ın üstündə gələk onun 8 olsun? Əlbəttə ki, 2. Sonra davam eləyək. Yenə də yüzlüyümüz olsun, məsələn, bu dəfə 5 olsun. Onluğumuz dəyişməz, 2 olaraq qalacaq. 5 ilə 2-ni toplasaq eləyəcək 7. Burada 1 yazsaq 8-i verəcək bizə. Sonra bura yazaq 2 olduğu kimi qalır. Yazaq 6 bu dəfə. 6 ilə 2-ni toplasam 8. Əgər 8 isə təkliyə neçə yazarıq? 0 yazarıq ki, cəmi olanda, yəni rəqəmlərin cəmi 8 olsun. Başqasını yaza bilərikmi? Xeyr. Niyə görə? Əgər biz yüzlüyə 7 yazıb onluğumuzu axı dəyişə bilmərik, 2 olaraq saxlasaq, bunların cəmi 9 verəcək. Heç təkliyə hələ heç nə yazmamışıq. Amma maksimum neçə olmalıdır? Ən çoxu 8 olmalıdır cəmimiz. Ona görə də 7 artıq bizim şərtimiz uyğun gəlmir. Olan ədədlərimiz bunlardır. 125, 224, 323, 422, 521 və 620. Olan ədədləri nəyəcəyik? Cəmini tapmalıyıq. Bunların cəmini tapanda da buradakı bütün ədədləri toplayarıq. Hamısını toplasaq eləyəcək 2235. Bunun nəyini istəyir? Rəqəmləri cəminin, yəni 2235-in rəqəmləri cəmi. 2 üstə gəl, 2 üstə gəl, 3 üstə gəl, 5. Verəcək bizə 12-ni. 2 mislini tapın. 2 misil nədir? 2-yə vurmadır. 12-ni də 2-yə vursaq neçə eləyəcək? 24. Cavabımız C variantı olacaq ki, tapdıq cavabımızı. 5-ci suala baxaq. 2936 ədədində minliklərin sayı ilə, gəlin minliklərin sayını tapaq. Demişik ki, minliklərin sayı deyirsə, minin neçə sıfırı var? 3 dənə sıfırı. Bu zaman biz nə edəcəyik? Rəqəmləri 3 dənə sıfır siləcəyik. Yəni 3 dənə rəqəm siləcəyik. Sondan başlayırıq. 1, 2, 3-ünü sildik. Neçə qaldı? 2. Deməli, bizim minliklərimizin sayı neçədir? 2. Daha sonra 1879 ədədindəki yüzlüklərin sayı. Bu dəfə də yüzlüklərin sayını tapmalıyıq. 100-də neçə sıfır var? 2. Deməli, ədədimizdən 2 dənə rəqəm silsək, yerdə qalacaq 18. Yüzlüklərimizin sayı da 18 olacaq. Bunların nəyinin? Cəminin. Cəm nədir? Toplama. 2 ilə 18-in cəmi olacaq 20. Rəqəmləri cəmini. 2 ilə 0-ın rəqəmləri cəmi 2 olacaq. Bizə nə istəyir? Elə bunun rəqəmləri cəmini istəyir. Rəqəmləri cəmdə neçə oldu? 2. Cavabımız A variantı. Keçək 6-cı sualımıza. 956 ədədində onluq mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti ilə, mərtəbə qiyməti deyəndə nə edirdik? Həmin o mərtəbədə duran rəqəmin özünü yazıb, özündən sonra gələnləri sıfıra çeviririk. 956-nın onluğunda neçə durub? 5 durub. 5-in özünü yazırıq. 5-dən sonra gələn sıfıra çevriləcək. Deməli, mərtəbə qiymətimiz neçədir? 50. Mərtəbə vahidinin. Vahid deyəndə nə edirdik? Elə həmin mərtəbənin yerinə 1 yazırdıq. Vahid. Özündən sonra gələn sıfıra çeviririk. Oldu 10. Cəminin, yəni 50 ilə 10-un mərtəbə qiyməti ilə mərtəbə vahidinin cəmi olacaq 60. 2 mislini tapın. 60-ın da 2 misli neçədir? 120. Cavabımız D variantı. 7-ci sual. Ədəd verilib və bunun təkliklər sinifinin rəqəmləri cəmi ilə əvvəlcə gələn təkliklər sinifinin rəqəmləri cəmini tapaq. Təkliklər sinifimiz nədir? Təbii ki, sondan 3-3 ayırsaq, 557. Bunun rəqəmləri cəmi 5 üstə gəl, 5 üstə gəl, 7 bərabərdir 17-yə. Minlik mərtəbəsindəki vahidlərinin sayı. Vahid sayı deyəndə həmin mərtəbəni tapırıq. Mərtəbədə neçə durubsa, onu cavab olaraq götürürük.
Baxaq, minlikdə neçə duruq? Təklik, onluq, yüzlük, minlik. Minliyimiz neçədir? 8. Deməli, minlik mərtəbəsindəki vahidlərin sayı da 8-dir. Bu nəyini istəyir? Hasilini. Yəni, 17 ilə 8-in hasili. Hasil vurma deməkdir deyə biz də vurub 136 yazacaq. Yarısını tapın. Hasilinin yarısı, 136-nın yarısı neçə olacaq? 68. Yarı dediyi deyə 2-yə böldük və cavabımızı 68 tapdıq. Düzgün cavab D variantı. 8-ci sualımıza baxaq. 5464 ədədində 4 rəqəminin mərtəbə vahidlərinin cəminin rəqəmləri cəmini tapın. Əvvəlcə biz bunu bilməliyik ki, biz mərtəbə vahidi deyiriksə, hansısa bir rəqəmin. O zaman həmin rəqəmi yerinə 1 yazıb, qalanları 0-a çevirərik. Burada 4-lərin yerinə 1 yazsaq, ortada qalanı 0-a çevirsək, mərtəbə vahidimiz neçə olacaq? 101 olacaq. Bunun da rəqəmləri cəmini istəyir. 101-in də rəqəmləri cəmi 2. Cavabımız C variantı. 9-cu sual. 123.687.124 ədədində 10 minliklərin sayı ilə. Gəlin baxaq, 10 minliklərin sayı necə tapırıq? Əvvəlcə kənara bir 10 min yazırıq, sıfırların sayırıq. Neçə sıfır var? 4 dənə sıfır. Deməli, biz də ədədimizdən 4 dənə sıfırı silərik. 1, 2, 3, 4. 4 dənə sıfır, yəni 4 dənə rəqəm silərik. Qalacaq nə? 12.368. Deməli, bizim neçə 10 minliyimiz var? 12.368 10 minliyimiz var. Bunun sayı ilə 7 rəqəminin mərtəbə qiymətinin, 7 rəqəminin mərtəbə qiyməti nədir? Qiymət deyəndə özünü yazırıq, qalanlarını sıfıra çeviririk. Deməli, 7 rəqəminin mərtəbə qiyməti nədir? 7000. Bunu da tapdıq. Fərqinin, yəni bu iki tapdığımız ədədin fərqinin, fərq nədir? Çıxmadı. Bunları çıxsaq, fərqini tapaq, olacaq 5368. Rəqəmləri hasilini tapın. Rəqəmləri hasili deyəndə də hasil vurma olduğu üçün rəqəmləri bir-birinə vuracaq. 5 vur 3 vur 6 vur 8 bərabərdir 720. Rəqəm hasilimiz 720 olacaq. Keçək 10-cu sualımıza. 85.659 ədədində 5 rəqəminin mərtəbə qiymətlərinin cəminin rəqəmləri hasilini tapın. Əvvəlcə biz 5 rəqəminin mərtəbə qiymətlərini tapmalıyıq. Daha doğrusu, rəqəmlərin, mərtəbə qiymətlərinin cəmini tapmalıyıq. Sonra onun rəqəmləri hasilini tapmalıyıq. Mərtəbə qiyməti deyəndə nə edirdik? Mərtəbədə duran adı çəkilənin özünü yazıb, qalanları sıfıra çeviririk. Burada baxın, 5-ləri tapırıq. 5-ləri yazırıq və ortada qalanlar, bu 8-i yazmağa ehtiyac yoxdur. Onsuz da bura 0 yazsaq da bir dəyişən olmayacaq. Yəni, çünki 0-la ədəd başlamır. Ortada qalan digərlərin yerinə 0 yazdıq. Deməli, bizim 5 rəqəmin mərtəbə qiymətlərinin cəmi neçədir? 5050. Bunun da nəyini istəyir? Rəqəmləri, hasili vursaq bir-birinə 0-a yiyəcək. Çünki 0-ı nəyə vursaq da 0-a çevriləcək. Cavabımız E variantı olacaq. Belə əziz şagirdlər, sınağımızın izahı bu qədər idi. Əgər video sizin üçün yararlı oldusa, videonu bəyənməyi, paylaşmağı və rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşməyi unutmursunuz. İndi sizə verəcəyim tapşırığı da elə rəy bölməsində hesablayıb, həll edib, cavabını mütləq şəkildə qeyd edin. Verilən ədəddə, yəni 76.387.653 ədədində 3 rəqəminin mərtəbə vahidlərinin cəmi ilə 6 rəqəminin mərtəbə qiymətlərinin cəminin cəmini tapın. Yəni, verilənləri tapıb, ən sonda onu nəyəcəksiniz? Cəmini tapacaqsınız. Bu tapşırığın da həllini rəy bölməsində qeyd edin. Gələn videolarda görüşənə qədər hələlik.